Salam, mən Əliyev Əsəbinə, müşəqqətin valideyni. Müşəqqətdə depressiya, təşviş, həyəcan, bunlar diaqnoz olunmuşdu. Müşəqqət hal-hazırda 15 seansdadır. İrəliləyiş çox yaxşıdır. Yaxşılığa doğru gedir, diqqəti yığılıbdır, davranışı yaxşıdır. Yəni, çox razıyam. Narınç xanıma da çox təşəkkür edirik ki, nə yaxşı ki, bu aparat bizim ölkəmizdə var. Bütün uşaqlar müayinədən keçir və qısa zamanda yüksək nəticə qazanırlar. Narınç xanıma çox təşəkkür edirik, çox sağ olsun. Narınç ailəsinə, Nuridə xanıma, bütün baş psixoloqlara minnətdarlığımızı bildiririk ki, yəni bizə köməklik elədilər, müşəqqət çox yaxşıdır.